Brüssel'in arzusu Rusiyanı regiondan sıxışdırmaqdır. Bunu Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova Avropa İttifaqının Ermənistan-Azərbaycan sərhəddindəki missiyasının mandatının uzadılması haqqında məsələyə münasibət bildirərkən deyib. O qeyd edib ki, Rusiya Brüssel'in istənilən yolla İrəvanla Bakı arasında münasibətlərin normallaşdırılması prosesinə qoşulmaq istəyindən xəbərdardır. Xarici İşlər Nazirliyinin rəsmisi məsələ ilə bağlı Rusiyanın həm Ermənistan, həm də Azərbaycanla təmasda olduqlarını da diqqətə çatdırıb. Боятся, что